Burada daha bir sual çıxır. Çox ciddi suallar. Baxın, o şəxsə gidin, siz özünüzü peyğəmbərdən ağıllı sayırsınız. Bu qədər alim bilməzmi, siz mi bildiniz? Bu qədər müştəhid bilməzmi, siz mi bildiniz? Bu qədər şeyh bilmədi, siz mi bildiniz? Baxın, gedib Qumda oxuyub, baxın, gedib Mədinədə oxuyub, baxın, gedib Məkkədə oxuyub, nə bilim, Suriyədə oxuyub, nə bilim, Afqanıstanda oxuyub, harada gəlib 30 ili can qoyub, 40 ildir. Onlar bilməzmi, siz mi bildiniz? Baxın, eyni sualı mən sizə verirəm. Peyğəmbər hədis yazmamışdı ki, yox. Əli hədis yazmamışdı ki, yox. Əbu Bəkir hədis yazmamışdı ki, yox. Ömər hədis yazmamışdı ki, yox. Osman hədis yazmamışdı ki, yox. Hədis yazılmamış ki sahabələrin dövründə. Bəs siz özünüzü ağıllı sayırsınız ona peyğəmbərdən. Yəni bu dinin olmazsa olmazı idisə, Allahın indirdiyi idisə, mən nə bilmə, hər nə deyirsiniz buna, vəhim edirsiniz, nə deyirsiniz, hər nə idisə, yəni dinin üçün lazım olan bir şey idisə, peyğəmbər niyə yazmadı? Siz özünüzü peyğəmbərdən ağıllı sayırsınız. Peyğəmbər bilmirdi. Bəs elə deyirsiniz ki, Quran ən yaxşı anlayan peyğəmbər olub. Yəni ona görə biz onun təfsirinə müraciət edirik ki, yəni biz onun təfsiri olmasa asarıq. Və yaxşı, gözəl insanlar, bunun təfsiri dediyiniz bu o qədər önəmli bir şey idisə, bu şəxs bunu yazmalı idi. Niyə yazmayıb? 230 il heç kimin ağlına gəlmir belə bir şey. Heç peyğəmbərin ağlına gəlmir, Əlinin ağlına gəlmir. Belə ki, deyirlər ki, Peyğəmbər dedi ki, mən elmin şəhəriyəm, Əli də onun qapısıdır. Və yaxşı, bu şəhərin qapısı bilmədimi? Bu şəhərə giriş bunlarla bunu yazmaq lazımdır. Bilmədim, bu niyə yazmadı? Bu suallar haqqında düşünün.